Salam, hörmətli izləyicilər. Bugünkü mövzumuz vergin hesablanması prinsipləri olacaqdır. Qeyd edək ki, hər bir vergin hesablanması təbii ki, məcəllədə 9 növ vergi üzrə ayrı-ayrılıqda maddələr üzrə göstərilmişdir. Biz burada ümumi şəkildə vergin hesablanması prinsiplərindən danışacağıq. Belə ki, ümumiyyətlə, verginin hesablanması prinsipinə məcəllə nöqteyi-nəzərdən iki istiqamətdə yanaşmaq olar. İlk olaraq, vergi ödəyicisi tərəfindən verginin hesablanması prinsipi, ikinci, vergi orqanı tərəfindən verginin hesablanması. Qeyd edək ki, vergi məcəlləsində 16.1-ci maddəyə əsasən hər bir vergi ödəyicisi vergiləri vaxtı-vaxtında hesablayıb onları ödəməyə borçludur, yəni bu onun vəzifəsidir. Və əgər vergi ödəyicisi bu vəzifəsini düzgün şəkildə yerinə yetirməzsə, o zaman vergi orqanı bu hesablamanı həyata keçirə bilər. Belə ki, məcəlləyə görə 37 və 38-ci maddələr əsasən, əgər vergi ödəyicisi öz vəzifəsini düzgün yerinə yetirməzsə və yaxud da ki, hesablamada hər hansı bir şübhə olarsa, vergi orqanı tərəfindən kameral qaydada vergi hesablana bilər, yaxud da ki, səyyar vergi yoxlanması vasitəsi ilə bu hesablama aparıla bilər. Əgər bu metodlar, yəni kameral və səyyar qaydada hesablama aparılmasında çətinlik yaranarsa, o zaman vergi orqanı aşağıdakı metodlardan istifadə etməklə vergi ödəyicisinin vergilərini hesablaya bilər. Burada məcəllədə qeyd olunan 67.1-ci maddəyə əsasən vergi orqanı aşağıdakı əlaqəli məlumatları istifadə etməklə vergi ödəyicisinin vergisini hesablaya bilər. Ən birincisi, vergi ödəyicisinin təqdim etdiyi, əvvəlki dövrlərdə təqdim etdiyi vergi bəyannamələrinə əsasən hesablaya bilər. Bəzən olur ki, mühasiblər baxırlar ki, hesablama baş veribdir, müəyyən bir əlavə məbləğ hesablanıb. Bax, həmin bu maddələr üzrə, əgər biz bu hissələrə diqqətlə baxsaq, görərik ki, vergi orqanı tərəfindən məhz bu məlumatlar əsasında o əlavə hesablamalar aparılır. Sonra ikinci olaraq, əgər əvvəlki bəyanamələr əsasında da bu müəyyən oluna bilməzsə, vergi ödəyicisinin gəlirləri və xərcləri barədə vergi orqanında olan məlumat əsasında hesablama aparıla bilər. Üçüncü, vergi ödəyicisinin mülkiyyətində olan hər hansı bir maddi və qeyri-maddi əmlak varsa, onun əsasında bu hesablana bilər. Dördüncüsü, əgər vergi ödəyicisi istehsal müəssisəsidirsə, o zaman onun istehsal etdiyi və təqdim etdiyi malların fiziki həcmi barədə məlumat vergi orqanında olarsa, onun əsaslarında da hesablama apara bilər. Növbəti, əgər müəssisə ithal-ixrac əməliyyatları aparırsa, bu zaman vergi ödəyicisinin ithal-ixrac əməliyyatları haqqında məlumat əsasında hesablama aparıla bilər. Beşinci, vergi ödəyicisinin bank hesablarındakı hərəkətə nəzarət etməklə bu aparıla bilər. Altıncısı, vergi ödəyicisi tərəfindən xronometraj müşahidəsi qoyulmaqla xronometrajın nəticəsi olaraq çıxan məlumat əsasında hesablama aparıla bilər və nəhayət 8-ci mənbəyi bəlli olan digər məlumatlar əsasında bu hesablama aparıla bilər. Beləliklə, biz bu mövzumuzda verginin hesablanması prinsipləri haqqında danışdıq. Sağ olun, növbəti mövzuda görüşənədək.